kanala abone olmağı və bildirişlər açmağı unutma. Fəsil 6. Yaxşı keçirilmiş vaxt. Aha, deməli əyləncə. Deməli əyləncə. Bu gədə kimdir? Bu polis oxşuyur ha, öz aramızda. Adətən polislərdə ağ palto olur. Daha doğrusu krem rəngində palto. Onlar isə kimlərdir? Polislər yoxsa mafiya? Vita Scaletta? Polislər. Aha, benzin talonlarını qanunsuz fırlatdığınıza görə siz tutulursunuz. Zapraşiklərdən biri məni satdı. Anamı tapdılar, anam dedi mən ardayam. Amma demədim harda işləyirəm və kimə işləyirəm. Nə gözəl. Nə gözəl. Генри нашёл мне адвоката на деньги Клементе. Клементен пулна Генри мен адвокат тапты. Похон циндайдым. Было бы куда хуже, если бы федералы знали о других моих. Так что федераллар менин башка иштерим хакында билсе лап бетер олар. Aha. Her bir zamanı strateji əhəmiyyətli resursların oğurlamağına görə. Адвокат был хорош, но Aha. Advokat zor idi, amma o da məni belə çıxara bilmədi. 3 aydan sonra mənə Aha, Vittorio Antonio Scaletta. Ölkəmizə və şəhərimizə qarşı Uy, bilə, 10 il şey verdilər mənə. Azadlıqdan məhrum olma 10 il. Xiyar sənəsən. 5 dənə benzin talonunu şeylədim deyə Bilə, özə çıxara da bilmədilər mənə. Nə qədəm də yaxşı olsa advokat çıxaramadı mənə. Всё, oyun qutardı bundan da. Bula, bəhməz. Zona düşdük. O qədər kompüterdə bu Prison Simulator oynadım ki, axırda zona düşdük həqiqətən də. Aha. Nə oldu? Hə, nə olub? Nə yığışmısınız? Drabaşa ilə tutmağına bax onun. Nə olacaq axırımız? Federal türmə. Oğurlar, pedofillər, qatillər hamısı burdadır. Ən betərləri. Davay, düzülün. Arxamıza gəlin və pox-pox işlər çevirməyin. Hə. Aha. Nə gözəl. Oy, bilə, nə pis yerə gəlib çıxmış. Bu nə dala? Bu nə dala? Bu nədir? Bu nədir? Nə var siz? Striptiz oynayırsınız bizim gəlişimizə xüsusi. Burada hamısı eyni sıfatlı asiyalılardır. Mən rasizmli... Nə var sən, hə? Mən rasizmli eləmirəm, prosta hamısı eyni sıfat idi orada. Yəni, eyni model idi, kopyalayıb qoyurlar ki yerə. Yəqin əkizlərdir, ya da üçüzlər. Uy, bilə. Götündən dubinka ilə qoydu. Uff, qulağın dibindən. Uff, böyrək getdi. Davay, dur getdin sıraya. Yox, yox, istəmirəm. Nə istəmirəm, hə? Hə, davay. Təkrarlamağa şey eləməm, hə? Uy, bilə, uy, bilə. Allah, mənə niyə? Mən nağardım ki, mən burası baxırdım. Onu soxacam sənin götündə, bilirsən. Buradan çıxanda, qaçanda. Vidina fasonuna bax. Motal pendirini oxşuyur. Aha, bizə düzdülər bura. Böyük ehtimal biz buradan qaçmalı olacaq ya da ki bizi çıxardacaqlar. Davay, durun bir yerdə sağda. Aa, o birisi sağa. Davay, xiyar yığın. Mən Kapitan Terenstoğum. Bu mənim türməmdir. Siz bura düşdünüz, çünki normal insan kimi azaldıqda yaşaya bilmirsiniz. Gitlər oxşuyur bir sürü, baxın. Bığınıza da. Cındırlar, mən sizin sahibinizəm. Mən nə desəm onu eləyəsiniz, yoxsa peşmun olasınız. Sizi elə butulkada oturacam, qışqırasınız ya bilə göylərə qədər. Sizi yenidən tərbiyə edilməniz üçün göndərdilər. Ona görə də bilin, həqiqətən də yenidən tərbiyə edəcəyik sizi.
Sizi Pavadoktan çıxarsaq, burası zibil yumaq üçün çıxardacaq. Yəni başqa iş nədir? Nəysə, mənasız mənasız tərcümələr eləməyim. Türmədə burası bundan qorxutmağa çalışırlar. Bunu vəbşi keçəliyirlər. Qızlar deyir, gözəli salonuna xoş gəlmişsiniz. Aa, mən də. Keçərlə məzələnirlər. Keçərlə gətiriblər. Aha, nə oldu ala? Keçələmədilər. Prosta minimal elədilər də yəni. Az saç qoydular. Davay, yaxşı, sür getdik. Davay, get. Nə deyirlərsə onu elə. Hə, vəsio. Deyir, koridorda get və axıranan nə deyirsə onu elə. Yaxşı. Siz mənə silah versəz bilirsiniz də axırınız nə olacaq? Binkan üstündə oturacağım. Oldu, binkanın üstündə oturacağım sizi. Bunu demək istəmirdim. Lə. Nə pis alındı la. Və nə ağzından yollar nə la? Yerlər ağzından təmizdir. Hə, nə oldu? Nə əl uzatsan? Hə. Sən iyini hiss eləyirəm. Yaxşı ilənsən. Davay, gir. Sən evindir bura. Oh, tək nəfərlik. Zor. Azından burada komfort görəcəyik. Aha, nə dala bu? Şəkil qırığı. Aha, uzan yat deyir. Dayı başqa nə elə bilər? İyi burada uzanıb yatacaq. Budur mənim evim növbət 10 il üçün. Pis ilənirdi, pis görünürdü. Avropada güllə altında yatmaq daha yaxşı idi. 3 gün sonra. Üç gün qaldım elə, sonra Joe dedi ki, burada bir adam var, o sənə kömək eləməyə çalışacaq. Elə bir yer deyil ki, burada öz başına sən sağ qala biləsən. Ona görə də Leo Galante ilə əlaqə qurmalıyam. Leo Galante hanı yaxşı? Leo Galante-ni tanımırsan, bilmirəm harada tapmaq lazımdır onu. Qırıl ə burdan. Nəysə. Hə, şaqalad. Leo Galantarda da bilmirsən. Əsəbimə işləyirsən. Nəfis adamlar, siyahmaz. Bu kimdir? Gəl bundan soruşaq, nəsə tək oturub. Leo Galantarda taparım, gözümdən itil. Sən gözləsin hamızı. Leo Galantarda adamıq, bilmirsən. Yox, heç vaxt eşməmişəm. Bundan soruşaq. Yaxı, soruşmayaq. Asiyalı. Leo Galante, bilmirsən adadır. Heç bir fikrim yoxdur deyir. Sən niyə beləsən? Qaşdı o sıraz. Sən? Leo Galante, bilmirsən adadır. Tanımıram mənə. Şaqalat. Bunu ağırır ama yox eləyir bu. Mən səni bilirəm. Türməyə düşən qaqaş. Sənə görə türmədəyəm. Deyil, sən türmədəsən çünki beynin yoxdur. Dosta, bəylər, ana düz deyirdi. Tanrı var. Tanrı səni mənim yanıma göndərdi ki, mən əvəzini çıxım. Gəl, dalaşaq, gəl. Tökülü belə sənə, gəl. Gəl, dalaşaq, gəl. Kiçik pari, aha. Nə var düz ola? Qalx, əqə. Nəysə, bir-birinə söylər qarşılıqlı, biz burası döyürük. Davay, qalx, üçüncü dəfə. Davay, üçüncü round. 2 dənə. Uy, 3 dənə. 3 dənə odar buraxdıq. Oy, bilə. Nə oldu, hala bizi döydülər.
Давай, давай, давай. Neyse, uduzmadık. Yani aslında orada çok da farkı yok idi. Давай, öz davranışını fikirləş otur. Ay bla, ay bəsdir də. Закрывай. Давай, ört, bağla. Bağladım. Onil məni çox ne prikonçil, no. Onil az qala məni öldürə, amma ağzımdan özüm sözümü dedim. Здесь это стоит куда больше, чем кажется на первый взгляд. Ва, inansız burada göründüyündən artıq dəyər var bunun. Özünü göstərməyin. 2 gün sonra. Как долго вы будете его там держать? Nə qədər saxlayasınız onu orada? Özünə nəticə çıxarana qədər. Он может драться. Yox, biz onu dəyişəcəyik. Dalaşa bilər. Ha. Uşaqlar elə də döyməyiblər, ona görə formasında olmalıdır. Hala bir 2 dənə udar bıraxdım da, 3 dənə. Nə tez öldüm, belə? Skaletta, dur, mahnı oxu bilə. Sənin yanına ziyarətçi var. Mənim adım Leo Galante-dir. Sən mənlə danışmaq istəyirdin? Ha. Clemente'nin baş oğlanlarından biri dedi ki, sizi tapım. Hələ Clemente cəhənnəm olsun. Onun adamlarını qoruyası deyiləm. Amma O'Neill'ı necə çırptığını gördüm də, yəni. Babatsan. Həl, o mən çırptı, ya. Getdik. Aha. Bəylər, salam. Diqqət, daha doğrusu. Vito'dur bu. O bizə kömək eləyəcək. Pepe'nin vacib döyüşü olacaq O'Neill'lə. Ona sparring partner lazımdır. Həmən elə gəlir ki, sən uyğunsan. Sən bizə kömək eləyəsən, brad. Biz də səni qoruyacaq. Kim bilir, bəlkə proses zamanı nəsə öyrənəsən? Yox demək variant deyil elə. Mənə yadıma gəlmir mən sual verdiyim. Daxşıda məcbursan. Aha, indi bizim bu basit çırpmalıyıq bunu belə başa çürəm. Yoxsa bu bizi basit çırpmalıdır. Yaxşı, kontrudara işləyəcəyik bugün. Pepe'ni vurmağa çalış. Aha. Pepe udardan qaç. Nəsə, təlim keçir də. Mən vurunmu, sən qaç. Davayte, parni, начинаем. Burada. Что уже устал? Так, Пепе. Не задирай свою будку, чёрт тебя дери. Малыш неплохо. Кощай. Кощай. Ух ты. Кощай, он овалом. У нас тут спарринг или тренировка? Бизда бурда спарринг, ты ёхса мэшк. План дэйшти, брат. Так что теперь оба отрабатывайте контур. Ага. Qaqaş babatdır da, yəni babat döyüşür bizi deyir. Tak što planlar dəyişdi, indi burasla bir-birinizi qırırsınız. Döyüşürsünüz. Aha, döyüşürük indi yoxsa nə? Mən niyə donub qalmışam? Qaşay! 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 Qaşay, tez öyrəndim, brad. Bu günlük bəsdir, halal olsun. Yazıq heç nə eləmədi, biz döydü yancaq. Так насколько ты близок к Клементе? Клементе, я нагадам, яхансам, Вито. Зун десам, я сах кёрмам шам. Генри Томасино и нан Луко Гурино и нан штам шам. Надо же, этот глист. Ой, бля, бу Гурино багар сах курда хэлэ да яшир. Бир-ки дэфэн штиблер он, штам ши он нан. Луко деди ки айлэя гётрэзэ бизи, вэ... Ай, сэнэ сук Альберт. Цындыр идэ цындыр да галып. Это как бы больше, чем обычно? На 5000 больше. Ой, бля. Семью берут не за деньги. А, соғыс келермиш. 5000 лазым делмиш алия. Просто бизге соғыс келип бизден пул алмак истермиш. Цындыреса бага. А, бу арада иштер мараклы иштер да, хабарлар. Альберто и Луки придётся. Давайте. Бу өзе чыкканда Альберто менен Лукия бабат. Об этом другое. Пазланачак. Pazlansınlar da, dırnaq arası pazlanacaq. Çünki deməli donun icazəsi olmadan cəmatdan pul yığırmışlar bunlar. Sən kimsən? Hə, salam, mən Vito'yam. Sam, işin nətər gedir, hə, yaxşı, yaxşı, vso, get. Sizlər kimsiniz? Kimlə tanış olun burada? Bunlar heç bir danışmaq istəmir. Sən kimsən? Babat dalaşırdın, ha, öz aramızda, ha. Biraz sonra əsl döyüşdə iştirak edə bilərsən. Sən ağırsan. Hey, salam, salam Vito. Mən Selam. Ringdə babat idin ha. Sən nəsən? Sən kimsən? Salam, mən Vito'yam. Bilirəm, mən Elam, şad oldum. Oo, buna bax, hamısı mehriban oldu.
Sen kimsen? Уинстон. Не будь Пеппи мне другом, я бы поддержал. О'Нил просто животное. Neyse, O'Neil deyir vəhşidir. Biz O'Neil'in anasını ağladacaq, təbii ki. Aha. Gör, ara get sən amıq. Gəl, gözlərini aç, görəsən ara gedirəm. Uy, bilə, gözlərini bığınlarım. Salam, Mr. Wu. Ты поставил на своего, и он продул. Такие уж порядки в нашей стране. Тогда Ву хочет... Ву, реванш стир. Пул гойбу турупту, и трипте полну. Китаец, да? Выдайте ему стремянку и вперед. Ладно, Ву, будет тебе реванш. И чтобы в этот раз без этих ваших штучек. Neyse, реванш дойш апарых. Без и тэн дойшен. Шустрый мелкий сволочек. Вначале не старайся его свалить. Не попадешь. Ладно. Neyse, deyil ki, taylar çox sürətli deyil. Qoy biraz yorulsun, ondan sonra sən başla vurmağa. Dava, ged ona günlü göstər. Ged ona... Neyse. Bura gəl görüm. İndi mən səni vursam, Kitay peçeni, peçeni çıxacaq içindən. Amıq. Mən... Gəl indi gözlə, səndən sushi düzəldəcəm, sən də bax, gəl. Gəl, gəl bığlarına quzu kəsərəm. Gəl, vur. Vur da vur, vur, vur. Vur da vur. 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 Vur, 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 ha, vur. Vur. Gəl, sushi qırığı, gəl. Gəl. Uya, uça. Gəl, gəl. Uça, uç. Uç, ha, oy bilə, oy bilə, oy bilə, yox. Bir nə qoy. Хоч, хоч, хоч. Давай. Куш уш. Ой, бля, куш уш ту кулагымын дивинден уш төздө. Хоч, хоч, хоч. Ча. Хочау. Чекчанын коомлугун жокту. Уф, кахмана бак уну. Ча. Ча. Не болду? Тиштерин төкүлдү. Ал. Кал, кал. Кал. Uf, uy bilə, nəpsi qoydu ala. Sən ya boynun əyridir? Al. Töküldü mü dişlərin? Bir dənə də. Uy bilə, nəpsi əyildi ala boynu. Ay, boynu nəpsi əyildi ala. Baxışda buradın, öldürmək istəmirdim. Bir həftə sonra. Artıq ucə 2 həftədir də biz türmədəyik. 3 gün bir keçdi, 2 gün bir keçdi. Bir həftə bir, 12 gün falan. Hə, hamını çıxarıblar. Skaletta getdik. Şeyə gedəcəksən. Gedək də gedək. Gedək deyirsən, gedək rəis. Nara, başqa çıxış yolumuz var. Axıran nikin, axıran ana arxasıca getdir. Yaxşı gedək. Слушай, у Вита выходной. А, есть сам Витон выходной. Ясно. Губу не раскатывай, Скалета. Ага. Пошли, Вито. Да, Вито. Бу нәз башналык тюрьме, да? Опять будем тренироваться? Я на мешке лезеш. А он кеме görəsən. Нә мешке дәле. Кеме дөйрек кедип. Ага. Galanto da nədir bunun adı? Sabahın xeyr, Galante. Məşq eləmirik, yo, yo. Qara dərlər bizə vızıv attılar. Pepe ilə 10 ilə 10 ilə döyüşə qədər istəmirəm risk eləyək, tak ki, dava get səndə. Get və döyüşə hazırlaş deyir. Uyla, Chris ilə dolaşıram, yox. Döyüşəcəyin adam eşşək boydadır. Amma ağlı yoxdur. Onu özündən çıxar, sonra çırp. Davay, mən padvadit eləmə. Haa, gəl bura. Bu ağ bir çəkdir. Davay, özündən çıxarmaq lazımdır bunu. Aha, yaxşı. Gəl də, gəl, gəl, gəl. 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 Gəl də, gəl. Şakalat, gəl. Gəl. Nənəm daha güclüdür. Nənən güclüdür, nənəni çağırdalarsın.
demeye rahatsız. Gel. Gel. Korktuğun ne oldu hala? Şokolat. Da şokolat ne oldu? Vur da vur. Ağır udarlar vurur. Refikir ver ona göre biz onu döyəcəyik. Oy. Oy. Davay. 1, 2. Ala adamın götünü niye baxıram mən? Всё, ha, всё. Tutandan sonra şak getdi. Ala aldı. Sən dolyan, ala Vito, kazanmışsan. Pul da verirlər bizə. Şükür, mavi gəlir. Nə mavi ala? Mavi balina gəlir. Bu nə səs güdü, nə də burada qrup. Neyse da ondan. Getdik. Deyir sənin yanına adam gəlib. Kimin yanına adam gəlib? Mənim yanına. Skaletta. Yanına adam gəlib. Kimdir? Mamam gəlib. Bacım gəlib. Bacısı gəlib. Salam Vito. Salam Franny. Ne deyirsən? İş güc. Bizdə yaxşıdır. Hər şey yaxşıdır. Çox sağ ol. Və nəsə yeni bir şey var? Hə, mən sənə bir şey deməliyəm. Vito, mən evlənirəm. Bir həftə nətər evləndin az? O, Madonna. Gözəl. İstəyərdim birinci məndən təbii ki sən istəsin. Ama göm sən türmədəsən amıq. Yaxşı da lazım deyil. Ağıl öyrətmə. Onsuz da hakim uca oxudu mənə ağılını. Vito, mən əslində mamama görə gəlmişəm. Nə olub mamana? O xəstədir. Uca bir neçə həftədir ki xəstədir. Və yaxşı olmur. Aha, Franny. Joya get. Onun yan, onda məndə mənim pullarım qalıb. Ən yaxşı həkimi tap. Qalan pulu da özünə toy hədiyyəsi kimi götür. Vito, yox, ciddiyəm. Mən onsuz da lazım olmayacaq bu yaxın gələcəkdə. Belə görünür ki, mən getməliyəm. Anamı qoru. Deyək ki, mən sevirəm onu. Bir həftə sonra. Getdi Skaletta. Tualet öz-özünü yumayacaq. Gedək də. Tualet yumaq da düşüb bəxtimizə. Gedək, axıran ananı xasıyacaq. Gə. Aha. Hara aparsan bizi belə. Ayda, incəniz dedi. Tualet yumaq aparım. Aha, təşəkkürlər. Yolzat da verirlər, sağ olsunlar. Hamısına da dubinka. Səbirli olun, bəylər, səbirli olun. Dubinkaları sizi şey eləyəcəm də, dubinkalarla bildizdən eləyəcəm. Hələ ki, məzələnsiz. Bizim təzə xadimətimizsən, gəl, arxamca. Mahnı oxuyuq, heç similər bunlar, yaxınlaşmayaq bunlara. Davay. Hə, iki dənə çirkli pisuarı yumalısan. Ay, bilə, əl nənə özdə. Fu, bilə. Fu, bilə. Nə oldu, birini yuduq? İkincini də yu. Aha. Nə oldu la? Ədi, bəsdi də la, görmü sən iş görürəm. Düşüş səviyyəsiz. Dezə bunu da yu. Bu, nə çirklə də la, bunu da yu. Mən döyə bilərəm səni. Yaxşı, bunda yox da, nayaqara məcbur edir. Ay bilə, fu. Nəyəsə, axırana nə deyirsə onu eləməliyik.
Yuduk. Yuktar damıq sən də yavaş-yavaş deyirsən. Həzz alırsan sən bundan. Yaxşı, davay, getsin. Digər o... Davay, lütdən və getsin. Digər tayfa ilə bir yerdə. Hə, harada, imin ortaya gəlməliyəm, çinmək üçün. Yox, hə. Aha, nəsə tema var. Davay, nə, nə ilişib qaldınız? Tərpənin. Brat, Franky, bizim burada kiçik bir işimiz var. Get siqaret çək də biraz. Hə, heç nə, bizə təcavüz eləmək istəyirlər. Nə gözəl. Nə gözəl. Ayda, bəs dində. Brat, deşiyi səhv salın. Bax, yaxşı eləyə bilərik. Bunu və ya pis. Seç. Başqa seçim var. Öz petuxlarınla geç elə. Hə, qırıl buradan. Hə, gəl, dalaşaq. Hə, nə oldu? Ləzzət elədi? Ləzzət elədi? Oy bilə, oy bilə, oy bilə. Ləzzət elədi? Uff, kontrudor elədi. Vaxtımız azdır deyir. Al, oy bilə, kontrudor vurur. Ancaq bunu belə döyürük onda bunu, yüngül udarlardan. Ala, bir dənə udar bıraxdım da. Canım yarısını gedib eycək. Bu iki dəfəm vurur, sonra mən vururam. Aha, bir, iki, bir dənə də təsarifatından. Qəşək. Başqa kim? Oy, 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 oy. Vav, risk gəldin sən, nəsə çox risk oldu. Canım da azdır, nə gözəl. Nə gözəl, nə gözəl. Aha. Başqa? Başqa? Aha, qoşdu, uğraşa bax. Qaşək. Döyüşə bilirsən, ha. Mən amma kimlənsə səhv salmısan, gözlə, gəl. Gəl suyun altına dur, gəl. Özünə gəl, birəz. Gəl, qudurmusan sən, qızmısan, gəl özünə gəl, birəz. Of, of. Dur də. Həh, nə oldu? Gəl, istan birəz. Həh, qalx. Bir, iki. Al sənə peysərlə. Hə, nə oldu, hə? Nə baş verir, Frenkanı? Hala, basıb təcavüz eləmək istəyirdilər, də rəis? Ay, brad, otur, get. Al, poçta gəldi, poçt. Oxu, biraz vacib şey oxşuyur. Gəyin arı... Bacısı evləndi, o da. Yoxsa maması öldü. Nə, nə oldu? Eləmə. Şığı söndürürdü. Yox, yox, yox. Anası öldü. Francesca məni ziyarət eləməyə gəlin vaxt. Toy və həkim əvəzində pullarım hamısı anamı basdırmağa getdi. Yas yerinə. Blə, yazıq. Mr. Galante səni görmək istəyir. Gəl, getdik məndən. Gedək də, brad, gedək. Ya, şad oldum səni görməyə. Nə oldu, nə baş verdi? İrlandlılar... Pepe'nin qolunu qırdılar. 3-4 nəfər. Pepe hər şey fikirləşdirəcək.
охрана вернется не скоро. Найс, а гедры он или цирпмага? Просто отделай его как следует. Сломай пару костей, как они мне сломали. Найс, а как ашем бенеса сумини гырбла? Да, ясно. Цинки он илен далашасыйдылар. Böyük bir dövüş gözlənliydi, gözlənləsiydi. Gəldilər bunun sümüyünü qırdılar. Mən burada gözləyəcəm, axrana gəlsə xəbər eləyəcəm. Nəysə, O'Neal məşq eləyir, gəlir onu döyməyə. Aa, Filfilo. Hey O'Neal. Gəl, sənlə işim var. Aa, sənə mənə lazımsan. Gəl, gəl. Gəl, taxta baş, gəl. Uf, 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 o başlayan kimi nə oldu? Gəl. Gəl. Kayf alır ha bu. Kayf alır, uğraş kayf alır. Gəl, gəl. Öyrənmişəm, təzə şeylər öyrənmişəm. Dur. Axrana səni xilas eləməyəcək burada, gəl. Ay bilə, döyə bilərdim əslində. Gəl. Oy bilə, oy bilə, oy bilə, bıraxdım döyüşü. Udarı. Bir, iki, üç. Of, burnundan fontan atıldı onun. Gəl, sən də sümüklərini qıraq. Ay bilə, sən nəyinə düzəldirlər, hala. Davay, davay, əziyyət çək. Yenə. Canım doldu azından, şükür. Of, aha. Aha, tökülmüşdü elə. Da. Aha, gəl. Gəl. Aha. Nə oldu? Bıçaq çıxartdı. Uğraşdığa bax. Cündürəsə bax. Davay, davay, çıxar bıçağı. Ay bilə, ay bilə, ay bilə, ay bilə. Gözüm çıxdı hala. Oo, getdi bir dənə. Oo, bir dənə böyrəyindən. Bir dənə də qoy. Qəşəy, təsarrufat getdi. Uy bilə, bıçaqla kəsdik. Öldürdük. Sən öl öldürdük. Oğraş da öldürdük. Ha, hər şey yaxşı keçdi. Heç kim bilmədi ki, mənmişimdir. Leo elə elədi ki, məni başqa kameraya köçürdülər. Onun yanına. Lüks. Hər gündən iş daha həyat daha yaxşı olurdu. Я не знаю. Одно скажу, точно не буду работать. Qaydanda nə eləyəsən? Dəqiq biləm ki, Clemente ilə işləməyəcəm. Alberto Clemente cındırın yekəsidir, inan. Və həmin o Так что давай, sən narahat olma. O, həmən o advokat da. Nə deyir ola? Ему придётся дать объяснение. Кому? Я думал, Клементе, босс. Видимо, ты вообще не представляешь, как всё устроено. Видишь ли? Aha. Empire Bay-də 3 dənə ailə var. Və hər əsas sahəsini kontrol eləyir. Clemente də pul alırmış. Qoşulana əslində ala bilməz, çünki ailəyə qoşulanlara pul alınmamalıdır. Qaydanı pozdu bir növ. Ailələr tərəfindən qoyulan qaydanı pozdu. Ona görə də o bir iki ailəyə desək bunu, həmən bu Clemente-nin anasını ağladacaq. Və səni başqa ailəyə götürə bilərlər ya, yəni. Clemente-dən əlavə iki dənə də boss var. Biri Carlo Falcone-dir, ikinci Frank Vinci-dir. Carlo Zavand. Nə təmizkardır. Nə təmizkar, amma psixdir, baş xarabdır. Amma Vinci şərəf adamıdır. Köhnə zakonları, qanunları hörmət edir. Tanıyırsınız onda? Demək olar, hə. Mən Frank Vinci'nin kansilyerisiyəm. Kansilyeri nədə, la? Hə, Vito, bu arada bir neçə aya çıxacam. Və onda sənin hökmünü biraz dəyişməyə çalışacaq. Pepe dadına bax. Pepe bunun şəxsi itidir də elə bil. Nəysə, Don Clemente sən demə bizə advokat tutub bu şey üçün. Hüquqşünas tutmuşdu. Tək ki, biz dilimizi açmayaq da. Ağzımızı açmayaq ki, Don Clemente-nin işlərdir hamısı. Fəsil 7.
Magın tumanı elden getdi. Francesca Potenza'nın xatirəsinə Empire Bay 10 aprel 1951. Aha, kimsə hamı öpüşür, hamı əlləşir. Galante yalan demədi. Elə elədi ki, mən daha tez azalığa çıxdım. Demək olar ki, 4 il. O bilə 6 il türmədə yatmışıq. Joe mənə tez ziyarət eləyirdi, hətta xəbərlər falan gətirirdi. Amma təbii ki, mən türmədən çıxanda tamamilə fərqli dünyada özümü gördüm, tapdım. Yəni 6 ilə çox şey dəyişdi dünyada. Elə birinci il. Və hər şey dəyişdi, amma belə başa düşürəm, arada mənim paltomu əkişdirdilər və mənim köhnə paltomu qaytardılar. Mən isə Triginta Septem, Triginta Septem kanalına xoş gəlmisiniz. Sadəcə Septem deyə müraciət edə bilərsiniz. Çünki onsuz da Triginta sözünü hər hansı bir cür tələffüz edirsiniz. Və Mafia Definitive Edition 2 oyununa davam edirik. Bir daha. Əslində, soruşacaqsınız ki, niyə videonun ortasında salamlayıram? Çünki bundan əvvəl çəkdiyim hissə yarım saatlıq idi. Mən də dedim ki, mən sizə yarım saatlıq bölümü 5-ci gün atsam, həmişə 50 dəqiqə plus atıram videoları mafiyadan. Siz məni söyəcəksiniz, yəni o 20 dəqiqə çəkisində məni söyəcəksiniz. Ona görə də istəmədim ki, söyüş yəsi olum. Daha yaxşı olar ki, artıq yüklüyüm, nəinki az, əksik. Ona görə də dedim ki, bölümü bir növ sonradan tamamlamaq üçün... Oy bilə, bağışla. Bağışla nədir? Allah şüşədə niyə üzr istəyirəm? Bir növ bölümü tamamlamaq üçün əlavə video çəkdim və video çəkəndən sonra başa düşdüm ki, mən videonun ortasında salamlama eləmiş olacam. Biz indi John'un öz köhnə evinə gəlirik və bu kimdir bu xiyar? Nəysə. Tak, Joe hardadır? Oy, bu necə də dəyişib buralar? Joe Barbara. Ümid edirəm, çərdə pis şeylər olmayacaq, çünki kəsməyə axotum yoxdur. Vito! Ooo, türmədən qaçmışsan, ha, bilə, şad oldum, eyə sən görmək, yaxşı ki, azarlıqdasan, xoş gəlmişsən evə, gəl, keç. Haa, keçdim. Ala, o qədər şey dəyişib deyir o vaxtdan, haa, düzdür. Əslində, boş-boş şeylərdir. Zato evi yaxşı saxlamışam. Sənə bir sürprizim var, biz sənin qayıtmağını qeyd edirik. Al, pullar lazım olacaq sənə Zartfan. Silah var, götürərsən, heç vaxt artıq deyil. Hə, de görüm, azad insan, planların nədir? Türməyə təzindən düşmək. Yenə səndən bir yerdə işləmək istəyirəm, deyir. Zor, mən deyə biləm ki, sən orada... Qorxurdum ki, sən orada düzəldəcəklər. Yox, mən orada çox şey öyrəndim, brad. İndi daha yaxşı başa düşürəm hər şeyi. FCO-ya zor, demək boş-boşuna məşğul olmamışsan oradan. Mən sənə hər şeyi göstərəcəm də, brat, həmşə həkim. Davay, brat, nə gözlürük, getdik. Davay, getdik, yaxşı, cəhənnəm ol, getdik. Arada çox mənası şeylər tərcüm edirəm. $200. Niyə $200 əgər mənim 1000-dən çox dollarım var isə? Türmədə mən pulumu qaytarmadılar. Ümid edirəm ki, qəfəsin içində sən maşını sürməyi unutmamısan. Deməli, deyəsən, bizə ev tapır. Siz burada nə edirsiniz? Mən niyə yumruq ata bilmirəm sizə? Çox pis şəkildə, çox pisdir. Gözlə, bundan sən danışır. Joe Barbaro-dur, evə nə mən niyə şey edirəm? Aha, nəysə. Düşək görək, aşağıda şəkil varmı? Bizə demişlər, şəkil var aşağıda. Bəlkə türmədə yatandan sonra şəkil əmələ gəlir orada, nə bilək? Nə bilim, gedək görək. Açılır bəlkə bura. Aha, nah sənə açıldı, bax. Nah sənə baxla, bax. Tökülmüşdür açılmağım. Bəlkə bura açılır? Yox, açılmıyım. Nəysə, şəkil yoxdur bizə. Çıxırıq çölə və bizə deydiyinə görə, uy bilə, şəhərin düz kənarında o tərəflərdə bir dənə yerdə şey var, sən deyə. Şey var, marker. Bizim evimizi köçürüb ora qaqaş deyə dəyərdir, sən yekə kişisən, özün yaşadır, tək yaşa, mənlə nə qədəm yaşayasın. Və düz deyir, bir yerdə nə qədəm yaşamaq olar. Oh, bu nə maşındır? Yadıma gəlmir. Oh, bu yadımadır. Bu nədir? Potomac Elysium. Götür görüm, yox, dayan. Götür görüm bunu. Bu nə dala? Bu nə dala? Balığı oxşuyur, yə? Oy, bülə, nə zor maşındır, nə zor gedir,
Yox, kimi gedir? Driftinə var bunun hələ. Nəysə, oy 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 oy, başlayan kimi özümü çırpmayım. Onlar danışırlar, biz isə öz mövzumuzə danışaq. Maşın nə zor maşındır, ha? Maşın düz deyə şey şəpitə oxşuyur. Şapalaq. Aha, Falcon ailəsində. Sənin ananı. Nəysə də, çıxan kimi maşını zay elədi və başa düşmədim. Bu yol nə belə mürəkkəbləşib? Deyəm, mən tutmadım nəsə. Oy bülə, bu nə də? Bu burdan belə. Deyib yox, protif girək. Ay yox, gözlə. Ay sənin. Bu nədir? Allah, elə bil türmədə bu yox, mən yatmışam, maşını sürməyi də yadırğanmışam. Bülə, bu nədir? 3 saniyədə nə qədəm yerə çırptım özümü. Və görürəm ki, həqiqətən də 6 ilə çox şey dəyişib. Elə bil 6 il, yox 16 il yatmışam. Fikir verin, ətrafda hər yerdə reklam, billboard, nə? Vabşi, burada tras əmələ gəlib. Bəlkə də var idi, mən fikir verməmişəm. Ox, yox kimi getdi. Aşağıla getməliyəm, aşağı ilə getməliyəm. Və maşını 2 dənə yerə çırptım, maşın artıq ücret üstülüyür. Mən onu nə eləyim? Təmir, aparacam təmirə, olan qalan pulun hamısını verəcəm ora. Daha doğrusu, mənə verilən təzə pulu. Olmaz elə. Və sözümü geri alıram, idarəsi elə də rahat deyil maşını. Ya da ki, mən sürməyi həqiqətən də yadırğamışam bu bir həftəyə. Çünki adətən oyunu oynayanda həftədə bir dəfən oynayıram. 2 saat və saat yarım falan oynayıram. Baxır da yəni oyunun axıcılığına, yorulana qədər oynayıram. Və bir həftədə mən nə Neujeli Ruslar demiş yadırğamışam maşını sürməyi. O polis. Polislərin maşını deyəsən dəyişib, yoxsa... Kapotumuz getdi, amma eyb yox, hava dəysin mühərriyə, mühərriyə qızmasın çox. Buradan kəsə düşə bilərik, kəsə düşə bilərik, təbii ki. Və indi zibil yeşiyinə görə maşını çırpacam harasa. Yox, yaxşı qutardım. Joe bizi köçürtdü özündən uzağa. Bir növ biz daha azad olaq. Deyən, mən bir siz maraqlandıran nədir? Mən 6 il bundan əvvəl mənə piraşki söz vermişlər. O, mən piraşki yiyə biləcəm gedib. Mən çünki piraşki istəyirəm. Mənə piraşki söz vermişdilər. Nəsə, düşündüm, mənə elə gəlir ki, piraşki verməyəcəklər mənə. Yaxşı, yox. Və biz dünyanın hara çıxıb? Bu boyda balaca yerə yol niyə belə uzun çəkdi? Bu nə bərəkətli yol idi? Və bu nə yaşıl xətti ortaya çıxır? Aha, bax özü maşını altına atmışdı az qalı özünü, mən heç nə demədim. Aha, bu mənim evimdir. Oy. Təbii ki, belə bir yerdə ancaq mən çırpa bilərdim maşını. Və çatdıq. Burada saxla deyir. Bir ayını ödəmişəm deyir. Qarajında var orada. Yuxarı mərtəbədə qalasın. Aç görür mənə qapını, aç. Aç, burada podvala giriş var. Yoxdur. Aha, sən yeni mənzilin yuxarı mərtəbədədir. Ən yuxarı çıxırıq, yaxşı. Ən yuxarı çıxaq. Gedək ən yuxarı. Ən yuxarı. Sən kimsən ola? Tana, xoşuna gələcək ümid eləyirəm, əminəm. Mən də belə mənzildə yaşayıram. Telefon da var, fikir verirsiniz, pulsuz əlavə. Nə pulsuz əlavə, Allah, hamının telefonu var. Vanas, təmiz, müasir, qaynar su 7-24, kraskadır nədir o? Su işləyir. Burada da su işləyir, burada da su işləyir. Çox rahatdır, deyir. Bu niyə 6 dənə matrası var, Allah? 6 dənə uşaq kravatını, matrasını qoyublar bura. Ümid eləm ki, xoşuna gəldi yeni mənzilin. Sual varsa ver. Bir dənə sual, nə vaxt gedirsiniz? İndi. İcazənizlə başqa klientin yanına gedəcəm. Vse, davay, qırıl. Vito ilə mənim ürəyimi oxudu. Mən demək istədiyimi dedi. Davay, qırıl burdan. Bu jurnalı götürdüm, bu jurnalı götürməməliydim, özümü iş artırdım, yəni kəsib doğramaq üçün videonu.
Yaxşı. Всё, yenimizə köçdük. Kravatanı yatmaq istəyirəm. Radio, yaxşı. Radionu söndür. Hə, nə oldu indi? Joy ilə görüşmə. Mənim paltom hanı? Götür görüm mən gündəlik. Məktəb forması. Götür görüm bunu. Oh, qəşək. Qəşək. Xoşuma gəldi. Qapını ört, oğur girməsin. Bu nədir? Safe-dir bu. Nə gəlsən, sən burada? Yaxşı, çək. Boğazında qalsın. Bu nədir? İki dəfə eyni səhv elədim. Yenə jurnal götürdüm. Və yenə kəsməli olacam oranı. Nəysə, uşaqlar, video çəkirsinizsə və ya canlı yayım eləyirsinizsə, sizin üçün çox maraqlı tip, heç vaxt Mafia 2-də jurnalları götürməyin. Çox abırsız jurnallardır. Bu polisdir. Yaxşı ki, gördüm polis olduğunu. Çünki istəyirdim şapalaq qoyam ona. Yaxşı ki, qoymadım. Maşını götürmədim, dedim qoy biraz dincələyik. Biz isə artıq... Bu kimdir? Nədir bu? Gəl. Ronun yanına gedirik. Yox, bərbərxanadır. Bu nədir? Tort yeri. Kostyum zad ala bilərəm. Aha, başa düşdüm. Mən gündəlik kostyum istəyirəm. Götür. Götür, çıx görüm. Ooo, qəşək, kayf, səviyyə. Jonun yanına ged. Sadəcə olaraq mənə bu demiş... Ooo, dünyanın o bir başında. Deməli onda Jo sən demə mənə tapışırıq verib, bir şey ged əlini başını dəyiş. Yaxşı. Və heç nə olmamış ki, maşına minək. Polis maşında düz yanımızda. Nəcə görmədilər, fikir vermədilər? Yəni, demək olar ki, polis maşının gözün qarşısında elədim. Yəni, polisin gözün qarşısında maşın uğurladım. Vezin olmadı. Heç görmədi. Lom paket. Mənə deyirlər, Mafia 2-də polislər daha ağıllıdır. Xeyr. Xeyr, eyni şeydir. Və bu arada bu yaşıl xət nədir? Mən marker qoymuşam ora. Niyə? Təsadüfən marker qoymuşam. Mən də deyirəm, o yaşıl xət nədir? Heç nə. Prosta suyun ortasında, çayın ortasında marker qoymuşam. Ora get. Aha, polis. Ay, yox, polis üst yoldadır. Sö, maşın olsa da mənim deyil. Ona görə çox da tın harda saxladı, kim gördü, kim götürdü. Mənə əsas bu xiyarın yanına gev çatmaq idi. Budur mu? Aç qapını. Hə, indi biz göç onun evinə qayıtdıq yenidən. Nəyə gedirdim, niyə qayıtdım? Gedək görək Jonun yanında. Jonun yanında nə var? Amıq, qapını aç görüm. Oy bilə, başıma nə olub, ala? Ala, mənim başıma nə olub? Bu nədir, ala? Веди себя прилично, он вроде как сейчас увидишь. Вот он. Ala, düzəldi başım. Bu həm dostum Bitodur, yaxşı dostum. Bu da Eddie Scarpa'dır. Şad oldum Reddy. Mən qarşılıqlıdır. Öləm, içmək istəyirəm, sürün getdik. Yaxşı. Yaxşı ki, başı elə gündə məni görməyib. Bu Eddie. Jo, demə sən ara gələcək? Yox, sürprizdir. Nəysə, biz bunları aparmalıyıq harasa. Deyir, xoşuna gələcək. Təbii... Uy, sizinə də teleport oldu, Zala. Sizinə vaxt çıxdı, Zala. Nəysə, mən sürprizə aparırlar. Sürpriz mən təxmin eləyirəm ki, pis-pis şeylərə aparırlar məni. Pis-pis şeylərə baxmağa aparırlar. Elədirsə, zor. Elədirsə, mənim işimi artırdınız da, yəni siz.
Bu mənim maşınımdır, hə. Bizim maşındır. Bizim maşın deyə sadəcə minə bilərəm də. Da, oturun, getdik. Yaxşı, deyir, sür Oyster Bay tərəfə. Qaqaşlar demir də hara sürürsən, sürməliyəm. Qaqaşlar konkret yer adı demir. Ona görə böyük ehtimal bizə aparacaqlar striptiz bara, striptiz kluba aparacaqlar. Ya da ki bara içirməyə aparacaqlar. İkisindən biri, amma məncə ortada pis şeylər var. Nice. Gedək görək hara aparırlar bizi nəyə. Ha, səni şəhərin ən yaxşı. Nice, özünüz başa düşdünüz daha hara aparırlar bizi. Bizi aparırlar əylənməyə. Neyse, mən sizə tərcümə eləmirəm o altda yazılanları. İndi bilənlər bilir də. Bizi aparırlar çox pis yerə. Pis yerə dırnaq arası da. 6 il türmədə yatmışıq da. Yəni, lazımdır rahatlamaq. Və heç bir şey. Bu səbəbdən orada danışırlar da. Deyirlər, unutsam belə nə necə eləyirlər. Narahat olma, göstərəcəklər hər şeyi sənə. Sənin yerinə hər şeyi həll eləyəcəklər. Bundan artıq məncə şərh eləməyə mənası yoxdur. Və polislər indi bizi tutacaqdır, çünki biz yol hərəkət qaydalarını pozuruq çox sərt şəkildə. Polisin gözü qarşısında, onun isə vecinə deyil. Gətirək maşını saxlayaq burada, burada. Və düşək. Ooo, mən bunu YouTube-a qoya bilərəmmi? Məncə qoya bilərəm. Bilmirəm. Sənlə Leo Galant, sən haqqında Leo Galant ilə danışmışam. O mənə deyir ki, Clemente sizə soxuş gəlməyə çalışırdı. Aa, bu qızı tanıyıram, mənə peraşkı söz verib o. Amma qulağa, söz aramızdır. Sən vəbşən bundan niyə iş başlamışsan? İndi hamının öz səbəbi olur. Bilirsən, niyə başlamışam bu mafiya işlərindən? Çünki atamın yolunu getmək istəmirdim. Prosta başa düşdüm ki, özümdən başqa mənə heç kim kömək eləməz. Nə var sən, ala? Ay. Nəysə, blə. В общем, deyir ki, səni ailəyə qoşmaq istəyirik. Yaxşı təklifim var. Jo bizlə işləyir, bizim ailə ilə. Sənə də baba təklifim var. Maraqlıdırmı? Hə, deyir, maraqlıdır. Sö, bunun şərəfini içək onda. Hamının parlaq gələcəyinə, ortaq gələcəyinə. Mənə bugün çox içmək olmaz. Bir dənə işim var, sən bilirəm işlərini. Aha. Yaxşı. Diyan görmə, mən evə gedirəm. Gecəniz xeyrə, fahişələr. Tərcümə edirəm sadəcə. Hə, heç bir şey. Mən bir hissəni kəsməli oldum, çünki çox pis bir şeylər var idi. Olmaz. Ban yemək istəmirəm. Yəni, məcbur eləyədim ki, 18 plus eləməyin videonu. Gəlin, rədd olun, də, minin. Oğraş da durup bir dakika maşınla sizi yerle bir eleyeceğim. Süre bilmirəm sizin üstünüzə. Xeyr ola. Xeyr ola, mən sizin üstünüzə niyə sürə bilmirəm? Tanrı zatsız siz, Tanrı qoruyur sizi. Mində! Yarım saat bilək, bunlarla hərrənəcəm yarım saat. Haradadır yol? Aha, John'un evinə ged. John'un evi də dünyanın 5-ci nöqtəsindədir də. Aha, yaxşı, gedək. Davam eləyək. Maşındakı Eddi qustu batırdı maşını. Aha, bəs nə oldu? Blə, maşın niyə eylənir deyir? Qusmusan, yox deyir. Yox, qusmamışam. Mən öz maşınımda qusmamışam. Deməli, başqa adam.
Aa, bagajda adam var. Ne? Ala sən ey günahkar. Jo, mən sənə dedim bir dənə iş həll olmalı idi. Sən də məni itirtmisən. Ala bagajımızda adam var və deyəsən sıçıb batırıb. Aa, ölüdür, ölü, hə. Aa, maşında meyit var. Hə, deyir, sakitləş Vito, hər şey həll eləyərik. Ala maşında meyit daşıyırıq. Aha, köhnə observatoriyanın yanında deyir yer tapmışam. Prosta gəlib basıraq da. Basıraq da, nə qarıq. Blə, iş artırdı nə. Uy, blə, hara dala bura. Ömrümdə getmədiyim, sürmədiyim yerə apardı məni. Ölü basırmaq üçün. Xiyardılar ya bunlar da. Bara gedisiz bagajda meyidlə. Nə qaça qaçıydı. Mən də deyirəm, bu xiyar niyə deyir ki, mənə çox içmək olmaz, həll olunası işlərim var. Həll olunası işlər deməli bagajdakı meyidi nəzərdə tutur. Aha, burdan bu adamı vura biləcəyi yox, vura bilməyəcəyi. Çünki burada adamlar nəsə daha ağıllıdır. Mən onları vurmaq istəyəndə çox sürətli şəkildə qaça bilərlər. Başa düşürlər ki, mən onları vurmaq istəyirəm. Yaxşı. Aa, deyir gözü saxla ala. Qusacam dəqiqə. Qaytaracam deyir bu dəqiqə. Qaytar da, brat, öz maşınındır. Mənə nə? Sən sonra iyiləyəsən onu. Hop, polislə yan-yana gedirik. Bagajda polis əmi, bizdə... Bagajda meyid var. Afsho arxada da adam qusur. Yəqin ki qeyri-adi problem olmaz da yəqin ki. Oy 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 yaxşı qıta. Necə polislər tutmur məni? Hörmət maşına hörmət eləyirlər yoxsa mən sürməyə alışmışam yoxsa polislər lomdur. Məncə üçüncü variantdır. Hər bölümdə bəlkə 10 dəfə bunu deyirəm, amma polislər burada lomdur. Mən nə edim? Olan odur. Əsas odur ki, bizim oyunumuza mane olmurlar heç bir şəkildə. Və mən oyunu təbii ki, çətinə qoymamışam, rahat oynaya bilək deyə. Mən oyunu qoymuşam normal, standart çətinliyə. Ola bilər ki, çətinə qoyanda polislər daha ağıllı olur. Aha, biz indi hara gedirik? Çatmadıq gedib. Köhnə observatoriyanın yanında deyir ki yer var. Ora aparıb basıracağıq. Köhnə observatoriyada blə görən kəsə qayıda bilərik şəhərə bu dərə təpə ilə. Aha bunu qırdıq keçdik. Görəsən bura belə dərə təpə ilə düz aşağı kəlləməyə Allah düşə bilərik. Düşə bilsək çox super olar. Aha, yerindəyik. Oy bilə, sağlam ol. Vito, открой багажник. Aa, Vito, bagajnik aç deyir. Zarafat eysən? Zarafa, prosto zarafa. Sən onun Vito fazonuna bax, səncə zarafat eləyir o vəziyyətindən. Hər əsə 2 kruq batırıblar da maşını. Ay, bilə, ayaq qapısına qusublar, ey. Uf, blə, ala nə qədəmdir bu burdadır meyid? 1-2 gün. Xiyarsan 1-2 gün nədir? Ay, blə, xoş gəlmisən blət evə. Gələn kimi deyir bu cür iş. Vəbşə, meyid saxlayıblar, meyid başlayıb çürməyə. Və meyid niyə lütdə, ala? Amıq. Tana, yama burdadır. Tulla, ay bilə, getdi özü düşdü qazdığı yerə. Nəysə, meydə aparmalıyıq ora. Aha, apardıq. Oy bilə. Vsyo, kim onu basıracaq? Hələniz bir lapatka vurun da. Abi, vəbşim, bütün işə hamısını bizə eylətdirdilər. Çünki bunlar ikisi də içib pox olublar da yəni. Dömsən ayaqsız zorla dayanırlar. Bələr, muziki istəyirsiniz? Oxu gəlsin. Məzələnirlər, deyir. Vito bezivə yığılıb bunlara canı. Nəysə, mahnı oxuyur, tərcümə eləmirəm. Çoxdan da meşədə olmurdum, yaxşı, zor deyilmi?
Lol, lapatka ilə qoyacağam başından bu dəqiqə. Sox içi və deyir, lapatka ilə qoyacağam sənə. Heddinin maşınına min. Qusmaq iylənən maşınına min. Ne? Vito, radyonu çevirmə, işdin. Mən əslində radyonu vəbşə söndürərdim bir dəfəliyəyə, amma... Hələ mahını qoyublar. Blə, vəziyyətdən kayf tutublar, yə, uğraşlar. Siz vəziyyətdən kayf tutun, mən sürüm, hamısını mən həll edeyim. Mən hara sürdüm bu arada? Dedim ki, göy kəsə düşəcəm. Nah. Tam əksinə, yolumu uzatdım. Oğraşdı yolumu uzatdım. Burası adam vurmaq istəyirəm. Mən bu oy, ağac çox bərk idi ha. Hiss elədim bərkliyin ağacın. İndi qayıdırıq John'un evinə. Bunları qaytaraq düşürək, pox olmuşları. Bu Eddie də bizim belə yeni bratvamızdır. Çünki adamla bu cür iş çevirmişik. Yəni, meydini... aparıb basırmışıq. Bundan sonra bizi ailəyə bıraxmasa onun anasını kinoya aparacaq. Kinoteatr açılıb şəhərdə təzə. Oy, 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 oy. Görmüsünüz, maşın sürə bilmirəm. Yaxın durmayın, qabağıma çıxmayın. Hə. Bu arada bu oyunda maraqlı bir mexanika var. Mən içində başqa maşınlar olanda, maşının içində başqa adamlar olanda və mən özümü bura çırpanda həmən adamlara ziyandır da, çünki onlar çalxalanır eləyir, onlara dəyir güyə. Zədələnirlər də bir növ. Maraqlı temadır. Və heç bir şey, Vito onu mazqı eləyib bunlarınkisi. Vito yığılıb boğaza bunların əlindən. Ki, indi mahnı oxuyurlar. Maşında. Deyir Vito, sən də oxu, sənə qoşul. Vito da bekardı axı. Vito maşın sürür. Daha doğrusu Sep də maşın sürür. Nəysə də onların danışığını tərcümə eləməsək də olar, sadəcə boş-boş danışırlar. Aha, polis maşını. Aha, polis maşının yanına sakit keçdik. Bizə lazım deyil problem. Bizə lazım deyil arxamızda polis düşməyi. Aha, yuxarı yoldadır polis. Baxdım, risk polis gəlir üstümə, elə bildim. Arxam da düşüb, sən demə yuxarı yoldaymış polis. Aha, əla, maş... Yox da, yox! Yox! Ha, vəsio, keçdi, şükür. Brito, bağışda da, yəni, qonaqlığın yaxşı sonu deyildi bu. Amma sənin qarşında böyük bir borcumuz var. Maşını, Eddin maşını burada qoy, savaş gəlib aparacaqlar. Vito, sən yaxçı oğlansan. Batırıb səhbət eləyərik. Getdi içməyə. Bəs də alasa içmək. Gecə, üçdü bilət, soğ çivə də. O da ona söhür, soğ çivə sən. Davay, qızları çağıraq, biraz pis şeylər eləyək. Eddi, bırax, brat, sənlik bəsdə bu qədəm, ged yat, sabah həll eləyərik. Buradan da deyəcəklər, davay, Vito, rədd ol evinə.